Türkiye Cumhuriyet Bayramı münasibetiyle təşkil olunan tədbir iki qardaş ölkənin dövlət himlərinin səsləndirilməsi ilə başladı. Türkiye'nin Azerbaycan'daki səfri Cahid Bağçı, Türkiye Prezidenti Recep Tayyip Erdoğan'ın təbrik məktubunu oxudu. Məktubda iki ölkə arasında dostluq ve qardaşlıq münasibetlerinin hazırda en yüksek seviyede olduğu əksini tapır. Tek millet iki devlet felsefesine ve Şuşa beyannamesi hedeflerine uygun şekilde ilişkilerimizin geliştirilmesi ve derinleştirilmesi için gece gündüz büyük bir gayretle çalışıyoruz. Cumhuriyetimizin kurucuları ve aziz şehitlerimizden aldığımız kutsal emanet Türkiye Cumhuriyeti Devleti, onun ay yıldızı bayrağı ve şehitlerimizin kanlarıyla suladığı vatan bildiğimiz aziz toprakları kanımız, canımız pahasına koruyacağız. Sonra Milli Məclisin sədri Sahibə Qafarova Prezident İlham Əliyevin təbrikini çatdırdı. Ölkələrimizin bir-birini hər zaman dəstəklədiyi xüsusi vurğulandı. Azərbaycan ve Türkiye arasında ortak değerlere əsaslanan səmimi münasibətlər beynəlxalq aləmdə nadir hadisədir. Xalqlarımızın ve dövlətlərimizin dostluğu ve qardaşlığı bizim en büyük sərvətimizdir. Ölkələrimiz arasında münasibətlər Ulu Öndər Heydər Əliyevin ifadə etdiyi bir millət, iki dövlət prinsipi üzərində qurulmuşdur. Azərbaycan Prezidenti Cənab İlham Əliyevin dediyi kimi, Türkiyə və Azərbaycan iki qardaş ölkə kimi hər zaman bir-birinin yanındadır. Qeyd olundu ki, Azərbaycan-Türkiyə dostluğu və qardaşlığı sarsılmazdır. İki tərəfli münasibətlərimiz bundan sonra da uğurla inkişaf edəcək. Sabir Bulalov, Qəhrəman Məmmədov, Xəbərlər.